Mənə 100 il ömür arzulamıyım. Xəzan yarpağı tək qovmasın külək. Gözlərim görsə də, ayağım, əlim əsalı olanda dayansın ürək. Mənə 100 il ömür arzulamıyım. Bu qədər yaşayan hansı çiçəkdir? Mən yaşda qalmırsa tay tuşum tayım, qurdla qiyamətə qalmaq deməkdir. Mənə 100 il ömür arzulamıyım. Mənə 100 il ömür arzulamıyın, yerişim, gülüşüm, səsim bitməsin. Məndən cavan olan, gümrah olanlar çiynimdə dünyadan köçüb getməsin. Mənə elə ömür arzulayın ki, ölüncə ünvan tək çağlaya bilim. Qapı pəncərəni öz evimdəki özüm aça bilim, bağlaya bilim. Tanrıdan bir ömür diliyim mənə, həyatım sevgi ilə baxsın üzümə.